Sentyabrın 30-da Türkiyə Milli Müdafiə Nazirinin müavini Muhsin Dərənin rəhbərliyi etdiyi nümayəndə heyəti Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talbov ilə görüşüb. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin mətbuat xidmətinə bildirilib ki, Ali Məclisin sədri nümayəndə heyətini Naxçıvanda görməkdən məmnunluğunu bildirib. Ölkələrimiz arasındakı hərbi əməkdaşlıqdan bəhs edib. Naxçıvan Muxtar Respublikası ilə Türkiyə arasında ordu quruculuğu sayəsində görülən işləri və həyata keçirilən hərbi təlimləri diqqətə çatdıran Ali Məclisin sədri Naxçıvanda müdafiə təhlükəsizliyinin təmin olunduğunu bildirib. İkinci Qarabağ müharibəsində Türkiyə dövlətinin siyasi dəstəyini qeyd edib. Ali Məclisin sədri ümumilli liderimiz Heydər Əliyevin və Mustafa Kemal Atatürk'ün əsasını qoyduğu Azərbaycan-Türkiyə əlaqələrinin ölkə prezidentləri tərəfindən uğurla davam etdirildiyini və strateji tərəfdaşlığın yüksək səviyyədə olduğunu bildirib. Qars müqaviləsi və Şuşa bəyanaməsinin bu mənada əhəmiyyətini vurğulayıb. Göstərilən səmimi münasibətə və nümayəndə heyəti ilə görüşə görə minnətdarlıq edən Türkiyə Milli Müdafiə Nazirinin müavini Muhsin Dərə vətən müharibəsində qazanılmış tarixi qələbə münasibəti ilə təbriklərini çatdırıb, şəhidlərin xatirəsinə ehtiramını bildirib. Qonaq ölkələrimiz arasındakı əlaqələrin tərkib hissəsi olaraq ordu quruculuğu sahəsində görülən işlərin vacibliyini vurğulayıb. Naxçıvan Muxtar Respublikasının mühüm strateji və coğrafi əhəmiyyətinə toxunub. Görüşdə əməkdaşlığın gələcək perspektivləri ətrafında fikir mübadiləsi aparılıb.